Dekabrın 12-sində Bərdə rayon polis şöbəsinə rayonun Şorəli kənd sakini 15 yaşlı qızın qaçırılması barədə məlumat daxil olub. Fakta görə rayon polis şöbəsinin istintak bölməsində Cinayət Məcəlləsinin 144.3-cü adam uğurluğu yetkinlik yaşına çatmayan şəxs barəsində törədildikdə maddəsi ilə cinayət işi başlanılıb. Həyata keçirilmiş təxirə salınmaz istintak və əməliyyat axtarış tədbirləri nəticəsində Natavan Süleymanovanın Bərdə şəhər sakini 19 yaşlı Habil İsmayılov tərəfindən oğurlanmasında əsaslı şübhələr olduğundan sonuncu şübhəli şəxs qismində tutularaq istintaka cəlb edilib. Hazırda iş üzrə istintak tədbirləri isə davam etdirilir.